adi günlərdə də iş həmişə var. Bəli, bu bölümdə sizə fərqli istehsalat prosesini göstərəcəyəm və bu dəfə gəlmişik Məhəmmədli qəsəbəsinə. Burada Araz'ın ümumilikdə Vesalolo şirkətin böyük logistika şirkəti yerləşir və bu bina isə Xonsanın binasıdır. Kesin dəfə getmişdik, Xonsanın istehsalı buradadır. Həm də dostlar, bu binada Araz'ın ət kəsim məntəqəsi var, ət kombinatı belə deyək və bura daxil olmaq üçün ilk olaraq geyinirik, xüsusi geyimi, ayağa baxır, yəni saçlarımı bağlayıram və burada əlimi dezinfeksiya edirəm, yuyuram. Yəni hər şey burada geyinik formada olur və spirtləndik və burada da bir də dezinfeksiya olunduq. Görürsünüz nə qədər mərhələ var və keçdik içəri. Salam, xoş gördük. Adınız? Ramin. Ramin müəllim, xoş gördük. Burada sizin sexiniz. Çox gözəl. İndi iş başlayacaq da burada. Dostlar, mən sizə deyirdim ki, Araz əti dadlıdır. Həqiqətən dadlıdır və gigiyenikdir. Baxın, saxlanma ambarıdır, möhürü üstündə təzə ət və bu ətlər kəsilib gəlib bura və birazdan bir yerdə doğrayacağıq və göndərəcəyik Araz marketlərə. Bir neçə ay əvvəl Arazda ətlə bağlı video eləmişdim. Hamı dedi ki, necə saxlayırlar? Təmiz yerdə kəsirlər, doğrayırlar. Dedim, ha, göstərəcəm də nəsə. Baxın, göstərirəm, arxayın ola bilərsiniz. Ətlər də Qida Təhlükəsizliyi Agentliyi tərəfindən möhürlənib, hamısı yoxlanılıb. Bugün kəsilən ətlərdir, hamısı isti-istidir və doğrama prosesi indi başlayır. Burada isə quzu ətləridir, hamısı erkək quzulardır. Və indi bu da gedir doğranmaya. Bəh, bəh, quzuya bax, ya. Adamın ürəyi kebab istədi. Bu nə aparatda? Nə yaxşı, quzu kəsən də var imiş. Getdik. Aaa. Basın. Ay Allah, kəs. Bu antrikot bunda qəşən çıxır, ha? Burada baltadan istifadə olunmur, heç ət əllə yəni daşınmır. Görürsünüz, hər şey əlcəklə və müasir texnologiyadan istifadə edərək, bax, qoyunu düz ortadan bölürlər. Bu aparat ona imkan verir ki, antrikotlar tam olaraq düzgün formada bölünsün. Baxın, quzuların balaca olması videodan bəlli olur. Və burada quzuyla bağlı bütün proseslərdir. Yəni, burada heç balta mən görmədim. Bıçaqlar xüsusi bıçaqlardır və xüsusi avadanlıqlar vasitəsilə ətlər xüsusi hissələrə ayrılır. Bir də başa sal doğramalı. Haradan, haralarını çıxadırsan? Sümüklərini. Yalnız sümüklərini çıxadırsan, sümüksüz ət. Sümüksüz ət eləyirsiniz. Sümüklər gedir bu tərəfə. Bu da ət də bura atılır, hə? Bıçağa bir də baxın. Bu xüsusi bıçaqdır, həqiqətən burunun nazik olmalıdır da bıçaq. Bir dənə bu bıçağla bu işi həll edirsən də. Sizdə indi sual yaranacaqsınız ki, qardaş, yəni bu ət kəsib eləmədiniz də, həqiqətən kəsmədiyik burada, çünki burada kəsim yeri yoxdur. Kəsim yeri müxtəlif tədarikçilərin yerindədir. Araz oradan hazır kəsilmiş heyvanı gətirir bura, doğrayır, hissələrə ayırır və göndərir marketlərə. Bu ortadan belə bölürsən, işləyirsən nə olur? Gördüyünüz kimi qəssabımız düz 3-4 dəqiqə ərzində sümükdən ayırdı tam olaraq əti. Qəssablar da çox peşəkardır. Sizin adınız nədir? Knyaz. Knyaz. Siz isə qabrıqalar doğrayasınız, hə? Bəli, bəli. Burada iş dostlar səhərə qədər davam edir. Necə? Tədarikçidən ət saat 3-də, 4-də bura daxil olur və səhər saatlarına qədər ət doğranılır və marketlərə tezdən çatdırılır. Qardaşımızın qabağında 2 dəqiqə əvvəl bir dənə bud var idi. Budun bütün sümüklərini çıxartdı. Artıq baxın, hazır ətlərdir. Bax, bax. Bunu da ataq. Getdi. İtaliyaya getdi. Və belə bir sual da yarana bilər ki, bu ətlər hardan gəlir? Beyləqandan, Bərdədən, Ağcabədidən gəlir və oradan tədarikçilərə çatdırılır, tədarikçilər kəsib bu məntəqəyə göndərir. Həqiqətən fikirləşirdim ki, ətlər baltayla doğranılır, elənir. Çox əla bir sistem qurmuşuz. Abi, sizin adınız nə? Devrim Aqdülgər. Devrim Aqdülgər. Evet. Sizin vəzifəniz? Fabrika müdürüyüm burada. Hə, fabrika müdürüsünüz. Bu sistemi siz qurmuşsunuz? Bu sistemi, var olan sistemi geliştirdik. Geliştirdiniz. Evet, nə yaptınız? Geliştirdik. Buradaki teknolojik imkanlardan biraz daha fazla faydalandık. Dolayısıyla daha hijyenik, daha modern bir şekilde etlerin sahaya sunulması ve son tüketiciye ulaşmasını sağlıyoruz. Bu eti doğramak özü bir sənətdir de. Yani bunu səhv doğradınsa normal tüketilmeyecek. Tabii etin kesiminden son tüketiciye ulaşıncaya kadar bütün merhaleler bir prosestir. Bunlar müşteriye gidinceye kadar ki bütün evreler en iyi şekilde, en keyfiyetli şekilde yerine getirilmelidir. Aksi takdirde zincirin bir halkasında bir problem olduğu zaman keyfiyet ve kalite
düşür. Və proses gördüyünüz kimi bu ünvanla davam edir. Artıq doğranmış ətlər bu formada paletlərə doğranılır və dondurucuya göndərilir. Saxlanma anbarıdır. -18 saxlanılır və buradan ölkədəki bütün Araz marketlərə bu ətlər satdırılır. Araz əti dadlıdır. Saxlanma anbarları da tərtəmizdir. Yəni burada nə qurt gördüm, nə qarışqa gördüm, heç bir şey görmədim, iyi qoxu da yox idi, hər şey yerində idi. Devrim bəy mənə sonra bir aparatı göstərdi. Dedi 160 dərəcədə paketləmə aparatıdır. Yəni yalnız dedi bizdəyi, xaricdən alıblar, Almaniyadan gətiriblər. Və görürsüz, hissələrə bölünmüş əti bu formada paketləyir və bu əti 14 gün donmamış şəkildə soyuducuda, yəni saxlamaq olur. Bugünlük də bu qədər. Növbəti adi günlərdən birində görüşərik. Sağ olun.